Vətən uğrunda canlarından keçərək tarix yazan qəhrəmanlardan biri də Şəmkir rayon sakini Vüqar İstəmovdu. 2016-cı il aprel döyüşlərində böyük şücaət göstərməsi ilə seçilən Vüqar sentyabrın 27-sində başlayan vətən müharibəsinə də qatılıb. Düşmənin namərd gülləsinə tuş gələrək qəhrəmancasına şəhid olub. 2012-də əskərlikdə olub. Əskərin il yarımdan sonra çəkib gələndən sonra 2016-nın aprel döyüşlərində də çağırışı olub. Döyüşlərdə Füzulidə olub, Xocavətdə olub, Xocalıda olub, Xocalıda olub döyüşlərində. Şuşa döyüşündə ayın 8-i gecəsi şəhid olub bala. Şəhidin ailə üzvləri Azərqaz İstehsalat Birliyinə müraciət edərək fərdi yaşayış evlərində təbii qazın olmadığını bildiriblər. Dərhal məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin rəhbərliyinin tapşırığı ilə şəhidin ailəsinin yaşadığı fərdi yaşayış evinə təbii qaz verilib. Əvvəlcə odun yandırdıq, bura təzə məhəllədə 4-5 qonşuyduq. Əvvəlcə qaz yox idi, indi qazımız yanır. Çox-çox təşəkkür edirəm. Qazımızı çəkiblər. Qalatçılıqdır. Qaz yandırırıq.